Hökumət hara nə qədər pul xərcləyəcəyini əvvəlcədən proqnozlaşdıra bilmir. Bunu Milli Məclisin bu gün keçirilən iclasında Parlamentin Hüquq siyasəti və Dövlət quruculuğu komitəsinin sədri müavini Qüdrət Həsənquliyev deyib. Deputat bildirib ki, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayğı göstərir. 1-ci Dövlət proqramını Prezident İlham Əliyev təsdiq edib. Amma büdcədə bu işlərə nə qədər vəsait xərclənəcəyi açıqlanmır. Biz büdcənin gəlirlərini artırmaq barədə düşünməliyik. Bizdə iqtisadiyyatın əsas sahələri dövlətin nəzarətində olsa da, büdcəyə dövlət şirkətləri tərəfindən ödənilən vergilər çox azdır. Özəlləşdirmə sürətləndirilməlidir. Deputat qeyd edib ki, 65 yaşa qədər olan kişilərin sayı 47% çatır. Ona görə biz pensiya yaşının aşağı salınması barədə düşünməliyik. Heç olmasa bu kişilər 2-3 il pensiya ala bilsin. Digər tərəfdən Vergi Məcəlləsinə vergi güzəştləri ilə bağlı dəyişikliklərə baxıram. Burada uşaq geyimləri, uşaq yeməkləri yoxdur. Elektromobildən isə bizə bunlara vergi güzəştləri tətbiq etməliyik, deyə deputat vurğuluyor.